Biz iqtisadiyyatımızın güclü olmasını istəyiriksə, birinci vətəndaşımız sağlam olmalıdır. Hər şey bu vətəndaş üçündür. İqtisadiyyatda, sağlamlıqda, təhsildə, bütün bunlar bizim sağlam vətəndaşlarımız üçündür. Sağlam gənclik, sağlam yeni nəsil məsələsi çox ciddi bir müzakirə məsələsidir. Çünki əhali artır, bütün dünyanın əhalisi artır və əlbəttə ki, təbii ehtiyatlar tükənir. Eyni zamanda qida, ümumiyyətlə, böhranı olacaq və bunu bütün beynəlxalq təşkilatlar da proqnozlaşdırır, bəşəriyyət ona hazırlaşır. Heç kim ac qalmaq istəmir. Amma məsələ aslında, əgər seçim varsa, burada Əfsanə xanım dedi bu sözü, mənim xoşuma gəldi. Yəni, ən azından pisin içindən ən nisbətən yaxşısını seçmək və yaxud da hansısa bir şəkildə qorunmaq mümkündür. Bizim çağırışlarımız və bizim istəyimiz nədir? Əslində, hər biriniz müfəttişə çevirməlisiniz. Sosial şəbəkə əlinizdədir. Varsınız Instagramda, varsınız TikTokda, varsınız digər yerdə. Və hər yerdə öz fikirlərinizi, mən buna əslində çox sevinirəm, çox yaxşıdır, vətəndaş mövqeyinizi qoyursunuz. O zaman aldığınız məhsulda da problem görərsinizsə, bunu göstərin, çatdırın. Bax, belə-belə, sırf bizim, hər birimizin birgə ictimai nəzarət yolu ilə, ictimai təzik yolu ilə, çağırışlarımızla müəyyən bir şeyləri əldə edə bilərik. Ən azından bilərik ki, söhbət ümumiyyətlə nədən gedir. Bir çox hallarda həqiqətən bilmirik. Və o faiz göstəriciləri, məhsulların üzərində, süd məhsullarının, istər digər məhsulların üzərində o faiz göstəriciləri, o rəqəmlər, o çağırışlar, QMO yoxdur, falan şey yoxdur və s. Bunların hələ heç biri o demək deyil ki, bunlar həqiqəti deyirlər. Bu özü, həqiqət sizin öz içinizdədir və siz onu tapmalısınız. Siz bilməlisiniz və hazırlıqlı getməlisiniz. Marketdə həqiqətən kör-körənə getmək çox mümkün deyil. Əvvəllər belə bir adət var idi. Bazarlıq xüsusi bir mərasim idi və həftənin bir günü bazara gedilirdi, seçim aparılırdı, məhsulların içərisindən bir seçim aparılırdı. Amma indi marketi, təbii ki, bu da marketingin bir gedişatıdır ki, bizə yaxın eləsinlər, əl çatan eləsinlər, tez düşdük, bir şey aldıq, seçmə imkanımız olmasın. Seçmə ümumiyyətlə çox gözəl bir şeydir. Hər bir cəmiyyətdə, hər bir insanın ümumiyyətlə seçmək hüququ, seçmək imkanı varsa, bu artıq onun xoşbəxtliyidir. Sizin də imkanınız var. Heç olmasa pisi seçirsiniz, o pisin içindən bir balaca az pis olanı seçə bilək. Seçim imkanınızdan istifadə edin. Görüşərik.